Olsun birlikteni seve seve izleyen değerli tamaşaçılarımız, her birinizi hoş gördük. Həqiqətən yeni il abu havası yaşayırıq hər bir yerdə və bugün də çox maraqlı bir mövzu ilə evlərinizin qonağıyıq. İndi təqdim edirəm İlqar Alışovu, 28 May Dəmiryol Xəstəxanasının mədə bağırsaq mərkəzinin rəhbəri. Xoş gəlmişsiniz İlqar əkim. Salam Şahilə xanım, mən də sizi yeni ildə ilk verilişinizlə təbrik edirəm. Qoy bu il sizin üçün uğurlu olsun, hamımız üçün, xalqımız üçün uğurlu olsun. Sizin üçün də. Hamı için uğurlu olsun. Bəli. Yani ki 2022 doğrudan da ağır, dünya üzrə ağır ve çetin bir il oldu. Həmişə onu gördüler ki, 2'den 2 olan yerde ağırlık olur. Ve yakin ki 23 artık o il daha yüngül keçer ve esas mesele nedir ki, hamıya can sağlığı. Əziz tamaşaçılarımız, bax bu gözəl xanımı hər biriniz tanıyırsınız. Son dövrlər ümumiyyətlə biraz çəkilib qırağa, amma düşünür ki, artıq efirlərdə görsənməliyəm. Amma çox gözəl ifaları var və onu sosial şəbəkələrdən də izlədik. Baxıram, səsi baldı. Birazdan siz də eşidəcəksiniz və artıq söz verib ki, bugündən tez-tez efirlərdə olacaq və Dünya Televiziyasının bir çox verilişlərində də bugünləri iştirak elədi və onu da xatırladım ki, birlikdə verilişi də çox uğurlu verilişdi. Xoş gəlmişsiniz Aygül xanım. Çox sağ olun Şahilə xanım, mən də sizi salamlayıram. Dəvətinizə görə təşəkkür edirəm. Efir vasitəsilə bizi izləyən bütün tamaşaçıları salamlayıram. İnşallah 2023 hər birimizdə uğurlu olsun, düşərli olsun. Birlikdə verişə artıq 7 ildir Dünya Televiziyasında evlərinizin qonağı olur və 7 il bundan, deyim ki, bir 4 il, 5 il, 4 il olar. 4 ildir, bax bu insan bizim verişdə yoxdur. 4 ildir, hara getdi? Ümumiyyətlə bilmirəm, sənətdən getmişdi, amma sənətdən getməmişdi. Hacan baxırdın, toylardaydı. Hardan? Bugünləri hardan təşrif buyurub? Bugünləri Gürcistandan təşrif buyurub Kamandar bəylər. Kamandar bəy, xoş gəlmişsiniz. Və deyim ki, Gürcistanda çox sevilən, Borçalı mahalından çox sevilən müğənnidir. Amma istəyir ki, onu bizim babamın, paytaxtı da daha da çox tanısınlar və ilk dəfə deyil, bu artıq 4 ildən sonra ikinci dəfədir ki, bizim birlikdə verilişinin qonağıdır. Xoş gəlmişəm. Əlbəttə ki, gözəl qonaqlarımızı da salamlayıram, xoş gəlmişik hamılıqla bir yerdə. Bəli, darıxmışdım sizin proqram üçün, Dünya TV üçün. Allah qismət elədi 2023-cü ilin 3-cü gününə. Bəli. İnşallah, yəqin ki, hər şey gözəl olar, can sağlıq olsun. Hər bir aylə gözəl günlər, xoş günlər, sevgi, məhəbbət, bol-bol toylar, nişanlar arzu edirəm. Çox sağ olun. Əziz tamaşaçılarımız, bax bu bəyi yenidən biz dəvət elədik. Niyə görə ötən verilişimizdə o qədər maraqlı şeirlər dedi və dedim ki, yenidən dəvət eləyəcəm. Gənc və istedadlıdır. Teymur Vali, Azərbaycan Yazıçılar Birliyinin üzvü, İti Qələm, Ədəbi Birliyinin üzvü, 3 kitab müəllifidir, prezident mükafatçısıdır. Xoş gəlmişsən və yeni kitabları ilə gəlib bu günləri. Çox sağ olun. Mən də yeni ilin bu ilk günləri də xalqımızı ürəkdən təbrik edirəm, sizləri ürəkdən təbrik edirəm, hər birimizə, xalqımıza düşərli olsun. Atam şair valihin də sizə salamlarını, xalqımıza salamlarını çatdırıram. Deyir ki, allananda o al yanaq, ballananda qaymaq dodaq, qəhqəhəli şaqraq oynaq, gülüşünə qurban olum. Ürəyimə şəfəq saçdın, tənə vurdun, məni sancdın, gördüm acdın, süfrə açdın, gül işinə qurban olum. Yayda çıxaq gəl o dağa, oturaq qabaq qabağa, xəlvətdə dodaq dodağa, öpüşünə qurban olum. Bu da şair valihin sizə təbrik edin. Təşəkkür edirəm. İstəyirəm mövzumuz haqqında məlumat verəm. Niyə əyalətdə tanınırıq, amma paytaxtda tanına bilmirik. Səbəb nədir? Bax, bunu müzakirə eləyəcək ki, niyə görə bir də görürsən ki, elə bir müğənnilər gəlir ki, bizim paytaxtda bir... Məsələn, heç bir ay, iki ay keçmir, çox tanınır. Amma bəzilərdə bizdən ora gedəndə niyə tanınmır? Bax, bu mövzu haqqında bugünləri müzakirəyə başlayacaq. Amma istəyirəm ki, verişimizin sponsoru, 28 May Dəmiryol Xəstəxanasının mədə bağırsaq mərkəzinin rəhbəri İlqar Alışovun sponsorluğu ilə baxırız. Bu haqda məlumat verim. Əgər səhətinizdə bir problem varsa, 12 barmaq, mədə, öd, ümumiyyətlə, orqanizminizdə hansı
yani necə deyim, fəsadlar, problemlər varsa neynəmək lazımdır? Yalnız və yalnız İlqar həkimə müraciət eləmək lazımdır və İlqar Alışovla da əlaqə saxlaya bilərsiniz. Bəli, birlikdə başladıq Aygül Babayevanın ifası ilə. Buyursun. Eləyirəm Aygül xanım, var olun, bax bu gözəl ifaya görə. Bəli, İlqar həkim, istəyirəm ilk sizin fikirlərinizi öyrənmək, mənim üçün həddindən çox maraqlıdır. Ona görə həmişə o qədər gözəl açıqlama verirsiniz. Bilirsiniz ki, bölgələrimizdə istedadlı gənclərimiz həddindən çoxdur, amma bəzi istedadlı gənclərimiz düzdür. Bir çoxları yəni, yollarını kəsirlər və mani olurlar tanınmaqlarına, yəni imkan yaratmırlar da. Bu səbəb nədir? Bir də görürsən ki, elə yəni, bəzi tanınanlar ya onlara mani olur və bəzi istedadlı gənclərimiz burada yox gedirlər, məhz başqa ölkədə tanınandan sonra ya bir də görürsən ki, biz axtarırıq onları. Səbəb nədir? Çox sağ olun. Əslində qalsa çox maraqlı mövzudur. Birinci səbəb yəqin ki, Azərbaycanda normal
məktəbin olmamasıdır. Yəni ki, gələn məktəb olsun ki, yəni o necə vaxtı ilə məktəblər vardı ki, gəlirdilər, oxuyurdular və s. Ondan başqa, yəni bu tək müğənnilərə aid deyil. Yəni, bəzən görürsünüz ki, bahadı bizim yəni ki, götürək tibbi də. Yəni ki, bir həkim rayonunda geçən tanınır, bir terapev kimi, bir cərrah kimi tanınır. Və yaxşı da bir xəstə sayı var və s. Amma görürsən ki, can atır, deyir ki, yox. Mən gərək gəlim Bakıda və s. Və çox o mənim müraciət edəndə mən onlara başsaldım ki, deyirəm ki, sən rayonda tanınırsan, sən orada tanıyırlar. Sən Bakıya gələndə, sən Bakıda sən heç kəs tanımayacaq və rayon gələn sənin yanına xəstələr, yəni ki, gəlməyəcəklər. Yəni 80% qalacaqlar rayonda, bu bir. İkincisi, qaldı müğənnilər barəsində. Əslində qalsa, rayonda bəli, çoxlu istedadlar var və mən sizə deyim ki, rayonda ümumiyyətlə toya getmək, məclisə getmək daha çox istedad tələb edir. Ona görə ki, 90% yox, 100% orada gələsən canlı oxuyasan. Yəni, toyda gəlin açıq danışanda, artıq popüler olan müğənnilər, əgər yarım saatlik gəlirlərsə, ümumiyyətlə canlı oxumurlar. Nadir halda görürsün ki, onlar canlı oxuyarlar. Orada hansısa bir istəyi ilə, amma çox vaxt da iş onu etmirlər. Və yaxud da gedib hansı bir restoranda, orada ümumiyyətlə canlı oxumurlar. Yəni, səslərini düzəldirlər, gedib oxuyurlar. Amma niyə görə? Ona görə ki, çoxsu xaric oxuyurlar və bu xaric oxumaqla bunlar gedib rayonda toy apara bilməzlər. Yəni, siz fikirləşməyin ki, burada rahatdır, toy nə var aparmağa? Çağırır, üstəlik də bir 5-6 dənə də kənar qonaqlar gəlir, müğənnilər, görsən ki, toya yola versin. Amma rayonda görürsün ki, günorta 12-dən başlayır toy və bu yazıq müğənnilər düz gecəyə qədər bu toyu tək başına aparmalıdır. Nadir halda görürsən ki, bir yarım saat imkan verirlər ki, ona görə ki, burada rəqqasə yox, aş gəlmək yox və s. Ona görə, yəni, rayonda belədir. Üstəlik də, yəni, gəlin belə danışaq da, popüler olan burada, yəni gedib neynirlər, bir balaca imkanları olur, gedib bir iki mahnı yazdırır, olurlar. Rayon cəmaatın elə də imkanı yoxdur. Bu adi bizim qonağımız. Kəmandar bəyə götürək, bax, mən istəyirəm deyək ki, İlqar Alışov. Bir çox, yəni bizdə tanınan, yəni Gürcüstandan gələnlər çoxdur. Borçaldan, yəni müraciət edənlər də çoxdur. Efirlərdə də tanınanlar çoxdur. İndi mən məsəl üçün Kəmandar bəyə deyim ki, Borçalı mahalında hər bir insan elə bil ki, bilirsiniz necədir. Bizim necə populyar insan, yəni tanınan müğənni varsa. Bir atalar sözü yəni, var, eşitmişsiniz də. Deyir ki, mən öz, düzdür, mən rus sektorunda oxumuşam, bəlkə indi tərcüməni düz eləməyəcəm. Deyir ki, o deyir, qoy mən deyir, öz hinimdə, yəni kəndimdə tək xoruz olum. Nəinki gəlib böyük şəhərdə xoruzlardan biri olun və s. Yəni ki, indi Kəmandar müəllimi yəni Gürcüstanda tanıyırlar və Kəmandar müəllimin özünün yəni dəsti xətti var Gürcüstan üçün. Və mən sizə deyim ki, mən çox da buna əminəm ki, ümumiyyətlə mən Amerikada da görmüşəm. Yəni, haradasa bizim Azərbaycanlılar həmişə retro mahnılara daha üstünlük verirlər və onların oxumasını daha çox istəyirlər. Amma və yəqin ki, Gürcüstanda da həmişə elədir. Amma Azərbaycanda necədir? Yəni, o dəfə də bizim qonaq da vardı. Deyir ki, mənim yarım milyon baxım var, amma mahnıya basın çox bir bayağı bir mahnıdır. Amma fakt oşdu belədir də. Təşəkkür edirəm İlqar Həkim. Bax, belə geniş danışdığımıza görə. Bəli, əziz tamaşaçılarımız, verilişimizin sponsoru 28 May Dəmir Yolu Xəstəxanası Mədə Bağırsaq Mərkəzinin rəhbəri İlqar Alışovdu. Gastroenterolog, invaziv endoskopist, hepatolog doktor İlqar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğul olub, ötküsəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərə baxırıq. Burada ağrısı şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üst tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Çoxdur bizi zaman yaşda tərk edir.
dostları. Men yaparır hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Ey hayat zavallı hayat var hayat. Kıyma benim sevdiğim insanlara. Men yaparır hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Hayat zavallı hayat fani hayat. Duyma benim sevdiğim insanlara. Dost değerleri kardeşim bilmişim. İndi mene zerbe vuran dostları. Çalsın Allah'tan da çüreği vermişim. İndi mene zerbe vuran dostları. Çalsın Allah'tan da çüreği vermişim. Men yaparır hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Ey hayat sağlam hayat fani hayat. Kıyma benim sevdiğim insanlara. Dostlarımız var. Hamsına ayrı ayrı salam olsun. Ne kadar gürbette dostlarımız var. Hamsına ayrı ayrı salam olsun. Men yaparır hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Ey hayat salam hayat fani hayat. Kıyma benim sevdiğim insanlara. Men yaparır hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Ey hayat sağlam hayat fani hayat. Kıyma benim sevdiğim insanlara. Men yaparır hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Hayat sağlam, hayat fani hayat. Kıyma benim sevdiğim insanlara. Men yaparır hıyanete dağlara. Kaş ki döneydim hemen zamanlara. Ey hayat sağlam, hayat fani hayat. Kıyma benim sevdiğim insanlara. Teşekkür edirəm bax bütün qürbətdə olanlara bizdən salamlar olsun. Bəli, Teymur Vali, gənc və istedadlısan, amma niyə yetərincə tanınmırsan? Populyar deyilsən, 3 kitab müəllifisən, şeirləri də oxumuşam. Niyə özünü tanıtdıra bilmirsən? Səbəb nədir? Tanımışlara münasibətin necədir? Səmimi ol. Səmimi deyəcəm, mən onsuz da həmişə səmimi olmuşam. Birincisi balıq dəryada böyüyər, ikincisi də ki, yəni burada əyalətdən gələn, misal üçün özümü mən nümunə çəkirəm, əyalətdən gələn
istedadlar, istər şair olsun, müğənni olsun. Bəzən o dəryaya gələndə balinalar qabağın kəsir. Yəni o siz deyən bəzən belə hallar olur. Ona görə biraz məşhurlaşmaq bu cəhətdən çətin olur. Ya özün sırf yaşamalısan o dəryanın içində, yaşamalısan ki, o dəryaya başvura biləsən. Belə rayondan, əyalətdən gəlib getmək iki tərəfli əziyyətdir. Həm gəlib getmək məsələsi, həm də o dediyim şəxslərin qarşı, həmin istedadların qarşısını kəsməsi. Yəni, bu hallara görə açığı gənc istedadlar və mənim yaxınlarım da var, istedadlı şəxslər var. Mən elə öz atam misal çəkim buna. Çox istedadlı bir şairdir. Ancaq onun da qarşısını çox kəsiblər. Yəni, dəryada həmin dediyim balinalar çox kəsibdir. Ona görə... At çəkə bilərsən, hansı balinalardır? Yox, o adı çəkə bilmərəm. Tanımış şairlərin hansının qələmləri səni qane eləyir? Yəni, hansını ümumi? Tanımış şairlərdən bilirsinizmi? Bir şairin əgər bir şiiri sevilirsə, o özü gözəl bir şairdir. Yəni, şərt o deyil ki, şairin bütün şiirləri sevilməlidir. İndi, məsələn, olur mənim Ramiz Rövşənin də hansısa şiirlərindən xoşum gəlir. Məsələn, mən ən sevdiyim şairdir Ramiz Rövşən. Məsələn, şiirlərimə belə deyək, Vüqar Əhməd rəy bildirib, Baba Vəzoğlu rəy bildirib. İnşallah yaxın vaxtlarda Nəriman Həsənzadəni də məni görüşə dəvət eləyib. O da tanış olacaq, öz fikrini bildirəcəkdir. Yəni, onların da elə şiirləri var, mən onları xoşlayıram, sevirəm. Ancaq elə bir şair yoxdur ki, onun bütün şiirləri hamısı sevilsin. Səməd Vurğun öz şiirində deyir, ağıllı söz, yaxşı şiir yazmışamsa yaxşı hamı. Amma ideya yəni, oğruları olan şairlər də çoxdur. Yəni, bəli, mən bura da gələcəkdim, bu fikrə də gələcəkdim. İndi, məsələn, elə şairlər də var ki, mən şəxsən tanıram, onların da yenə adını çəkməyəcəm. Yəni, onlar götürür, hansısa bir şairi şiirin uğurluyurlar. Yəni, uğru şairlər də az deyil. Yəni, bu hallar da var. Onda səndən şiir gəlsin. Rəssam qız nə qədər gözəl çəksən də, mən çəkən həsrəti çəkə bilməzsən. Ürəyin şəklini çəkə bilərsən, ürəkdə bu dərdi çəkə bilməzsən. Sən yaxşı qəlbimə dağlar çəkərsən, gülərkən gözlərim ağlar çəkərsən. Romantik çəkməyə nə var çəkərsən, acı həqiqəti çəkə bilməzsən. Demə hər əzabı çək, ərsən Teymur, sonra onun altın çəkərsən Teymur. Tanrı verən dərdi çəkərsən Teymur, bunu o qız verdi, çəkə bilməzsən. Ürəyimin quzeyinə getmə gəl, istəmirəm sazaq düşə üzünə. Sən həmişə güneyində dur gözəl, qoy gözümün nuru düşsün gözünə. Ölüm yoxcən ayrılıqdan danışma, qoy rədd olsun həsrət ilə barışma. Alov yoxcən xırda közdən alışma, yoxsa mən də alışaram közünə. Bu dünyaya biz gələrkən bilirəm, paralandıq birləşəndə sevinəm. Gen düşsəm də bir parçanam səninəm, bir gün gələr qaydaram özünə. Almısan eşqimi, biraz beh eylə, ləbin şirəsi ilə üzüm şeh eylə. Dedim ki, yanıram sərin meh eylə, soyuq rüzgar olub dondur demədim. Gəl apar bu canı, özündür dedim. Sevən canım versə düzündür dedim. Vüsalın odunda qızındır dedim. Az həsrət ocağında yandır demədim. İstəsən Teymurun canından qan al, onsuz da sənindir bu can, canan al. Dedim ki, canımı alsan bir an al, məhşər əzabı ver, öldür demədim. Bəli, indi biz də Aygül xanımdan gözəl bir mahnı dinləyək, ondan sonra söhbətimizə davam edək. Aygül xanım görək nə eləyəcək, buyur. Oh,
Teşekkür ederim Aygül Hanım. Bak bu güzel ifaya göre. Ama istedim Kemandar Bey ile hem söhbət olaq. Kemandar Bey ile. Niye Bakıda tanınmırsınız? Niye az az gelirsiniz? Səbəb nədir? Niye evvelden kariyerinizi qurmadınız? Ama demirəm ya qocasız. Yani ilin bu vaxtı geldiniz ki deyirsiniz ki mən Bakıda tanınmalıyam. Səbəb nədir? Səbəb odur ki həm yollar bağlandı Şəlalə xanım. 2017-ci ildən üzü belə deyim də Bakıya tez-tez gəlib gedirdim. Həm toylara gəlirdim, həm də ki, gözəl Dünya TV-yə sizin proqramlara gəlirdim. Pandemiyaya görə yollar bağlandı. Biraz, yəni o səbəbə görə. Qaldı ki, toylar belə, toylar bizim borçalı oxudan toylarımız var ki, Allah hər bir, bütün millətimizə, hər yerə toyun işinə qismət eləsin ki, oradan, o toylardan biz imkan tap bura gələ bilmirik. Amma məndə olan məlumata görə, başqa cür başa düşməyini bilirsiniz ki, ən azından, yəni məlumat... Mənə çatır da, demirəm indi kimlər çatdırır. Hətta siz əvvəllər Bakıya gəlmək istəyəndə, yəni Borçalıdan, yəni Gürcüstandan gələnlər bir çox müğənnilərimiz var ki, hal-hazırda Bakıda sevilirlər. Və onlardan, demisiniz ki, istəyirəm Bakıda gedən verilişlərə çıxım, iştirak edeyim, deyirlər, hani inirsən Bakıda verilişlərə çıxmaq lazımdır. Biz getdik, neyin edik ki, sən də neyin yəsən? Və sizi həvəsdən salıblar. Onlar qocalıbdır. Hələ mən cavanam. Bəli, mən deyirəm, axı mən sizə dedim ki, bəli. Ona görə də ki, yəni gələcək tez. Siz söz atdınız da onlara. Amma niyə bizim oradan yaxşı müğənnilərimizdən var? Mən istəmirəm, ey at çəkəm. Mən at çəkəcəm deyəcəklər ki, Şəlalə at çəkdi. Bayaqdan istəyirsiniz ki, biz adlar çəkək. Özünüz niyə at çəkmirsiniz? Mən deyə onu deyirəm. Birinci sizdən başlayın, adları siz başlayın. Çıxarım mənim, bax onu düz dediniz. Şəlalə xanım ölçəkmə istəyir, biz dalaşdıraq. Eybi yoxdur. Dalaşmağa da hazırıq, yəni problem yoxdur. Ay, Kemandar müəllim, səmimi ol. Kim idi qarşımı kəsdi, dedi ki, Bakıya gəlmə, neynirsən verilişlərə çıxmaq? Belədir, həm toylara görə, toylarımız var, bir də ki, ailədə, belə deyim, də özü artıq... Nəysə, danışmaq istəmirsiniz. Birazdan sizdən yenə bu sualı verəcəm sizə. Başda, yerim. Amma sizdən bir dənə ifa gəlsin, sonra Aygün xanımla, əziz tamaşaçılarımız, Aygün xanıma elə bir suallarım var ki, elə bir suallarım var ki, Kemandar müəllimin mahnısından sonra başlayacağım Aygün xanımla. Buyur. Sanır ayağına
Aydın xanım. Bax, niyə populyar olmaq istəmirsiniz? Çox gözəl sualdır. Mən yəni niyə tanına bilmirsiniz? Bunu demək istəyirdim. Belə deyim, niyə tanına bilmirəm? Çünki doktorumuz çox gözəl, bayaq geniş şəkildə bir açıqlama verdi. Təbii ki, mən ona diqqətlə qulaq astım və o gözəl, o qədər gözəl incə açıqlamalara toxundu ki, indi tanınmaq o demək deyil ki, getdim bir mahnı yazdırdım, TikTok, Instagram və müəyyən qədər məbləği verdim efirlərə. Təbii ki, bu hər birimizə məlumdur. Gündəmdə oldum, populyar oldum. Bu sizcə tanınmaqdır? Yəni, təbii ki, tanınmaqdır əslində bir tərəfdən. Ancaq mən bugünkü gündə hal-hazır ki, tanınmağımı, bəli, ondan çox üstünün əlayıqəm. Çünki hal-hazırda səhnədə olan bəzi məşhurlar yaşından asılı olmayaraq elə bir müğənni ola bilər ki, məndən yaşı böyük ola bilər, hər birinə hörmətim var. Bütün sənət dostlarıma, sənət yoldaşlarıma, həmkarlarıma. Ancaq gəlirlər toya, düşürük bir yerdə, onlar 3 dənə fonoqramanı qoyur, müəyyən qədər məbləğ alıb gedir, amma mən 6 saat. Olur ki, rayon toyu olur, yəni gedirik rayona, hansısa bir bölgəyə, saat 1-dən 5-ə qədər bir məclis idarə edirəm, 6-dan 11-ə qədər bir məclis idarə edirəm. Yəni mən 12 saat canlı oxuyan bir müğənniyəm. Ona görə də, belə deyim, niyə tanınmırama gətirim çıxardıram? Çünki efirlərimiz müəyyən qədər məbləğ, yəni maddiyyat tələb edir. Sadəcə, belə deyim, mən heç kimin bostanına daş ataraq, haradasa gedib, düzdür, bayağı mahnı yoxdur. Bütün zövqlərə hörmətimiz var. Sadəcə, mən ucuz tanınmaq istəmirəm. Mən istəsəm, təbii ki, çoxdur. Amma yoxdur. Ona görə ki, mən istəmirəm. Səbəb də odur ki, mən heç vaxtı, heç kimin qarşısında aciz bir insan deyiləm, nə də ki, onu özümə qəbul etmərəm. Həyatda nə addım atacamsa, fərqi yoxdur. Sənətimdə, həyatımda mən öz addımlarımla, özüm olaraq irəli getməyi daha üstün tuturam. Bax, Aygün xan, bu sualı ona görə verdim ki, bax, siz deyirsiniz ki, elə bir 12 saat canlı gəlirəm, ifa eləyirəm və elə bir insanlar gəlir, fonoqrama ilə ifa eləyir bəzi müğənnilərimiz. Bəzilərinə aiddir təbii ki. Bugünkü gündə Şəlali xanım, bugünkü gündə 90% aiddir. Var, bəzilərinin sponsoru var. Sponsor o deyil ki, nəsə olmalıdır. Sponsor pul qoyur, pul götürür. Mən nə pul qoymasın, nə də götürməsin. Elə özüm götürüm, özüm də qoyum. Siz deyirsiniz ki, sponsorları var bunların, düzdür? Mən bilirəm. Mən artıq, ümumiyyətlə, televiziya aləmində 7 iləm. Amma 7 ildən qabaq mən tanınmış, yəni Oxumənin qəzetində, bir çox qəzetlərdə, yəni saytlarda çalışmışam. Və hətta mənə müraciət eləyən müğənnilər də olub ki, elə məndən yazı yazsın ki, hanı ki, mənim sponsorum olsun. Yəni, məni başqa ölkələrə məsəl üçün, İlqar Alışova, İlqar Həkimə elə bir müğənni xanım müraciət eləyib ki, deyib, mənə sponsoruq elə, mən səni samolyotda bütün ölkələri gəzdirəm. Amma neçə il bundan qabaq deyilib, bir ildir. İndi bilmirəm, o həmin müğənni hansı ölkədədir, amma İlqar Alışova aparmadı. Yox, əslində qalsa elə deyil. Yəni, Şəhərlə xam biraz axıra qədər düz demədi. Söhbət elə deyildi. Yəni ki, tərsini o mənə demirdi. Mən onun həkimi idim, o mənə dedi ki, inşallah mən elə tanınacam ki, artıq imkanım olacaq ki, bir şəxsi həkimim olsun və o şəxsi həkimim məhz siz olacaqsınız və sizin də elə bir nəvacib verəcəm ki, artıq ehtiyac olmayacaq ki, sizin yəni ki, ümumiyyətli işləməyinizə siz şəxsi mənim həkim olacaqsınız. Mən də dedim, inşallah, amin, istəməyən gözü çıxsın. Yəni ki, sözsüz ki, və mən sizə deyim ki, həmin xanım, adını deməyəcəm, həmin xanım daim yəni gəlib gedəndə yanımıza. Yəni artıq doğrudan öz karyerasında indiki durumda çox böyük irəliləyiş gedir qabağa və çox güman ki, yaxın bir vaxtlarda çox böyük bir partlayışla dünya səviyyəsində olacaq. İnşallah. Mən sevinirəm ona. Yəni İnşallah. Ki, həm Azərbaycan, həm dünya səviyyəsində.
Əslində qalsa yenə isə deyirəm, yəni Azərbaycanda biraz bir görürsüz siz Aygül xanım ona biraz sponsor başqa cür başqa. Yox, Şəhəli xanım elə özünüz dediniz ki, yəni sponsor olmaq yaxşı şeydir. Aygül xanım, əgər bu sənətdə əziz tamaşaçılarımız bu sənətdə ayaq üstə durmaq çətindir, amma ayaq üstə duran xanımlarımız da var. Hamıya da şamil etmək olmaz, amma bəzi yerlərdə sponsor sözü niyə anlayışı, yəni pis yazılır. Elə bir sponsorlar olur ki, pul qoyur, pul götürür. Aygül xanım, o sizin mi sözünüzün? Aygül xanım. Yani disk çıkardır, konsertler verir, elə müğənnilərimiz var, elə müğənnilərimiz var. Aygül xanım, mən bir dənə də olar sizə bir söz deyim. Bir məşhur, yəni ki, artıq əməkdar, bəlkə də yaxınlarda xalq artisti olan bir xanım, özü də mən onu çox istəyirəm xatirini. Ümumiyyətlə, uzun müddət bir müğənni ilə duet oxuyurdu və indiki artıq üstündən 30-40 il keçəndən sonra deyir ki, yəni biz duet oxuyurduq, yəni məbləğ gəlirdi, amma məbləğin deyir, 10% mənə çatmırdı da. Yəni bilirsiniz necədir, amma kənardan baxanda o həmin müğənni fikirləşirdin ki, bunun imarətləri olmalıdır da, yəni o qədər populyardır. Amma reallıqda mən özüm görmüşəm, yəni həmin xanımın evini və görmüşəm ki, orada yəni ki, elə bir şey yoxdur. Ona görə bilirsiniz necədir, o mənim atamın gözəl bir sözü var, deyir, balam, deyir, şalara axır. Amma şəlalələrin gür vaxtı da var, çox az gələn vaxtı da var. Yəni, mən sizə bir arzum və tövsiyəm odur ki, yəni o şəlalələrin gür axan vaxtını düzgün istifadə edin. Yəni ki, o siz mütləq deyil ki, siz o dediyiniz kimi sponsor mənasında. Yəni ki, bəli, Şəlalə xanım düz deyir ki, yəni ki, o artıq sizə. Burası sadəcə Azərbaycanda bundan Şəlalə xanım da məndən razılaşar ki, yəni, kimsə dəstək olur, kömək eləyir, bir balaca populyarlıq qazandan sonra həmin adamı saymır. Bir qalmaqal yaradır, bir nəyəsə yaradır ki, axırda çıxır elə ki, güya ki, bu həmin buna kömək eləyən adam axırıncı adam idi, bunu incitmişdi və s. Halbuki show biznesin bir qanunu var da, yəni ki, bir də əslində qalsa show biznesdə o heç sponsor da deyil, o prodüserdir. Yəni ki, prodüser özü vəsaiti cəlb eləyir, sizi yetişdirir, sonra da onun üzərindən qazanır. Necə idmanda da futbolisti tutalım, hansısa bir oyuncunu sən yetişdirirsən, çıxardırsan və ömür boyu sən tutalım 5 dənə futbolisti sən yaxşı qiymətə sata bilsən, ömür boyu sənin çörəyin var onun qazancının faizindən. Amma bizdə Azərbaycan necədir? Hamı o bir yaxşı sözə cığallıq eləyib ortalıqdan çıxardır həmin adamı. Aygün xan, buyur. Nə fikirləşdiniz mənim sözü? Amma mən bir dənə axırıncı sözü sizə deyirəm ki, elə tanınmış yəni, müğənni var ki, hal-hazırda həmin yəni, ona dəstək olanlar, yəni, vaxtıyla dəstək olub, ondan sonra, yəni siz dediniz ki, nə mənada mən sizə dedim, ona dəstək olandan sonra ilin bu günü onunla, həmin o sponsorla, yəni onunla əlaqəsini kəsəndən sonra deyir ki, mən sənə vaxtında pul qoymuşamsa, indi mənim pullarımı qaytar. Mən o mənada dedim. Bəli, elə mən bəli. Hər mənada, hansı mənada dedinizsə, kiməcə mənada onda başa düşdüsə, mən də o cür cavab vermək istəyirəm ki, yəni ehtiyacım yoxdur. Nə mənə heç kim pul qoymasın, nə pul götürməsin. Şükür Allaha, yəni mən özüm müəyyən qədər müddətdir ki, artıq gənc yaşlarımdan mən məclislərə gedirəm, öz məvacibimi özüm qazanıram. Yəni mən onu qəbul edə bilmərəm ki, kimsə mənim başımın üstündə mənə ağalıq eləsin. Onda tez-tez ümumiyyətlə efirlərdə görsən yeni mahnılar. İnşallah sizin kimi gözəl aparıcılarımız sağ olsun ki. Mənə nə maraqlıdır, Kamandar bəylə sizin yeni duetiniz olacaq yoxsa yox? Yəni, təklif olsa Kamandar bəy tərəfindən sizə duet təklif, çünki bütün günü Borçalda, hər gün toylarda bir yerdəsiniz. Dəvət, yəni, toylara gedirsiniz də tez-tez, yəni toylarda olursunuz. Kamandar bəy sizə müraciət eləsə ki, duet oxuyarsınız. Kamandar müəllimi xüsusi salamlayıram, onun ailəsini salamlayıram. Və onu demək istəyirəm ki, uğurları bol olsun, gözəl insandır, ailəsinə, özünə çox böyük hörmətim var. Bəli, dəfələrlə məni dəvət edib Gürcüstana, Marneliya, Borçalıya, Tiflislə müəyyən toylarda olmuşuq. Gözəl qəlbi var, gözəl sənəti var, uğurlar arzulayıram. Niyə də olmasın? Bəli, qəbul edərəm. Bəli, uğurlu olsun və biz şairdən bir dənə şeir istəyək. Ondan iki şeir deyinən, ondan sonra həkim rubrikasına keçirik. Buyur. İnan, ilk görüşdən girdin qəlbimə, qəlbimdən çıxara bilmədim səni. Düşündüm, daşındım özüm-özümə, əqlimdən çıxara bilmədim səni. Mən ofçu olduğum bərədən keçdin, söylə, nədən gəldin qız, nədən keçdin? Ürkək maral kimi əlimə keçdin,
əlimdən çıxara bilmədim səni. Bu gecə yuxuma gəlmişdim mənim. Gözündə gözlərim, əlində əlim. Gördüm mən bir bəyəm, sən də bir gəlin. Qolumdan çıxara bilmədim səni. Əgər sevmirsənsə, kör olsun baxdım. Buz idim, qarşında əridim, axdım. Mən səni gül edib başıma taxdım. Telimdən çıxara bilmədim səni. Teymura bəxş etsən vüsalın dadın. Alarsan əlindən həsrətin odun. Dilimdə kök saldı sahilə adın. Dilimdən çıxara bilmədim səni. Ağlama gözəl, ağlama. Bizimki əzablı həyatdır. Ağlama gözəl, ağlama. Allah əzab üçün yaratdı. Ağlama gözəl, ağlama. Çətindir həyat yolları. Həm günəşi var, həm qarı. Bu puç olmuş arzuları. Ağlama gözəl, ağlama. Tanrı yolumu bağladı. Talik qəlbimi dağladı. Teymur bu eşqi ağladı. Ağlama gözəl, ağlama. Gastroenterolog, invaziv endoskopist, hepatolog Dr. İlgar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğul oluq, öt kisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərinə baxırıq. Burada ağrısız şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üst tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik. Ay, İlqar əkim. Ötən, deyim ki, ümumiyyətlə bu günləri sizə sırf bizim telefonlarımıza gələn zənglər haqqında ancaq 3 dənə 3 sual mənim üçün çox maraqlıdır və o suallar əsasında xahiş edirəm qısa-qısa, yəni sizə tez-tez verim ki, o suallar məndə qalmasın. Çünki bunu elə bir adamlar məndən xahiş ediblər. Mən də demişəm ki, baş üstə. Əgər İlqar Alışov bu gün bizim verilişdədirsə, bu haqqda danışmalıdır. Bəli, İlqar həkim. Nazik bağırsaqlarda, nazik bağırsaqda bir də yoğun bağırsaqda aşağı nahiyədə bir çox xora olur və bir çox fəsadlar verir və bu necə olur? Və bu fəsadların sonunda nələr baş verə bilər? Ən çox deyim ki, bu sualı mənə veriblər ki, sizə çatdırım. Çox sağ olun sualınıza görə, Şahar xanım. Əslində qalsa nazik bağırsaqda, ümumiyyətlə mədə bağırsaq sisteminin ən baxılmayan hissəsi nazik bağırsaqdır. Yəni nazik bağırsağı biz yəni ki, baxa bilirik, amma çox çətin əziyyət çəkir. Yəni ki, ya yoğun bağırsaqdan girib ora baxa bilirik və yaxud da onunki barmaqdan gedib baxa bilirik. Yəni ona görə, yəni çox vaxt onu tam siz dediyiniz kimi izləyib və orada yaraların görməsi biraz çətin olur. Amma əsasən yaraların 90% məhz yoğun bağırsaqda yerləşir və əsasən də yara müşahidəsi ilə keçən əsas iki dənə böyük xəstəlik var. Yəni Kron xəstəliyi və qeyri-spesifik xoralı kolit. Hər ikisində yəni ki, əsas şikayətlərdən olur ki, qarın nahiyəsində ağrılar olur, tez-tez böyük bayıra getmək və hər dəfə gedəndə yəni selik ifrazatı ilə bərabər həmçində qan gəlir. Yəni ki, qan ifrazatı ilə gəlir və bunun tutalı babasilin qan gəlməsindən fərqli nədir ki, əgər babasildə qan axırda al qan damcı ilə damcılayırsa, burada artıq nəcislə qarışıq vəziyyətdə gəlir və çox vaxt görürsünüz ki, məhz laxtalar da baş verir və çox vaxt görürsünüz ki, bu ümumiyyətlə bu xəstəlik irsi bir xəstəlikdir və bunun əsas səbəbləri yəni sinir sistemi ilə bağlıdır. Əgər biz müalicə edirik və görürsünüz ki, hansısa bir stres vəziyyətə düşür və yaxud da evdə tutalım, xanım istəyir ki, əri ona bir şub alsın, tutalım, əri də almır onu və yaxud da hansısa bir qol bağı və s. Və o stresə düşür və görürsünüz ki, gəlir gendə eyni vəziyyətə düşür. Mən həmişə həyat yoldaşlarına deyirəm ki,
siz onu alın, nəinki sonra dərmana pul verəsiniz. Ona görə ki, bu xəstəlik məhz belədir. Yəni, əsəb sistemi pozulduqca yəni, vəziyyət kəskinləşə bilir. Amma müasir dərmanlarda biz onları əsas olaraq nə edirik? Yəni ki, o tez-tez böyük bayrə getmə, yəni ifrazatın qarşısını alırıq. Yəni ki, artıq insanlar 10 dəfədən bir dəfəyə düşür və normal gedir və qan ifrazatını da dayandırırıq. Ondan sonra normal həyata qayıdırlar və hətta gedib öz işlərinlə məşğul ola bilirlər. Ona görə əsas fəsad orada məhz bağırsaqda qan axmadır və ondan da başqa cürbəcür sviçlər və digərlərin əmələ gəlməsidir ki, hansını biz vaxtda qarşısına alırıq. İkinci sualım İlqar həkim. Deməli, solda, yəni bunu bir tamaşaçımız deyib, solda göbək nahiyəsində sancı və o sancı böyrək tərəfdən deyir, gələn sancıdır. Amma həkimə gedib, yəni deyiblər ki, o çöplə əlaqədardır. Bax, bu ən çox bu sancı yoğun bağırsaqdan ola bilər, yoxsa bunun fəsadı nədir ki, həm də qəbizləşmə gedib bax bu adamda. Bununla bağlı. Çox sağ olun sualınıza görə. Əslində qalsa sol nahiyədə bəli. Bizdə dalaq yerləşir, yoğun bağırsaq yerləşir və arxada da böyrək yerləşir. Təbii olaraq ki, əgər böyrək ağrıyırsa... Böyrəkdə yəni, də daş var deyir. Bəli, böyrəkdə bəzən daş olanda görürsə ki, ağrılar ola bilər. Əgər bu sidik ifrazatın tez-tez getməsi ilə bağlı olursa, ultrasəs müayinəsində orada iltihab varsa, bəli, o böyrəklə bağlı ola bilər. Yox, əgər insan tutalım, yemək yeyir yarım saat, 40 dəqiqədən sonra başlayırsa, o deməkdir ki, burada çox güman ki, mədədə problem var. Həmin o siz dediyiniz kimi köp əmələ gəlməsi, ağırlıq, qıcqırma və digərlər, onda bəli, bu bununla bağlı. Yox, əgər siz dediyiniz kimi qəbzi, yəni qəbzi düzdür, Azərbaycanda cürbəcür başa düşürlər. Normalda qəbzi, yəni insan 24 saatdan gec gedirsə qəbzi deməkdir, amma bizdə nədənsə bərk getmək də qəbziyə aid edirlər. Və əgər ağrı varsa və insan böyük bayra ifrazat eləyəndən sonra, yəni həmin ağrı keçirsə, bəli o bağırsaqla bağlı ola bilər. Ümumiyyətlə, yoğun bağırsağın xəstəliyinin 90%-i sol tərəfdə yerləşir. Yəni ki, bu düz bağırsaq, esfari bağırsaq, enən bağırsaq və dalaq əyriliyi nahiyəsində yerləşir. Ona görə həmin insanlar müraciət eləsinlər, biz onları müayinə eləyib, tezliklə onlara ümumiyyətlə deyə bilərik. Və verilişdən istifadə edib sizə demək istəyirəm ki, yəni bizim mərkəzdə artıq bir həftə 10 gündən sonra biz ən müasir Yapon istehsalı olan cihazlar yəni gətizdiririk və bu cihazların bir üstünlüyü nədir ki, yəni ümumiyyətlə bizdə həmişə yəni ki müasir olub, amma bu son cihazımız ondan ibarətdir ki, hətta mədəyə baxış, yəni ki qələm nazirliyi sahəsində yəni o qədər nazik bir cihaz gətiririk. İnşallah onu bəlkə də bir videosunu, bir təqdimat da eləyərik bir verilişdən birində. Verilişdə yəni göstərərik. Bu son nailiyyətlərdən biridir, yəni ki, bu belə olması. O da təbii olaraq ki, imkan verir ki, məhz həmin müayinənin daha da incə getməsi, bəzən bəzi insanlar hansısa ki, narkozdan qorxurlar, yəni onların da yəni narkozsuz onu qəbul etməsi və həmçinin də siz bilirsiniz ki, bizim mərkəzdə biz 2 ayla tutmuş uşaqlara baxırıq deyə, yəni ki, həmçinin onların da, yəni ki, həmin cihazdan baxılması daha da rahat olacaq. Təşəkkür edirəm İlqar Alışov, bax bu geniş məlumata görə var olun. Aha, mən bir sonda bir təklifim var ki, siz dediniz ki, bizim 2 dənə gənc müğənnilərimiz, yəni duet oxusunlar və bizim məncə gənc şairimiz onlara bir dənə yaxşı nəğməni, bir şeir yazsa. İnşallah. Yəni, ola bilir və həmin dueti siz populyar edərsiniz və bunun da o deyir, təməli həmin bu verilişdə. Ay İlqar həkim. Hələ bu gəncdir, bu yazmasın. Şairimizin atası Valeh müəllimi. Buradan salamlayıram. Valeh müəllim yazacaq o şeiri. Bax, bunlar da ifa eləyəcək. Artıq şeiri mənə göndərib və mən də verilişdən sonra Kəmandar müəllimə verəcəm. Bəli, hər birinizə təşəkkür edirəm. Bax, mənimlə birlikdə oldunuz. Gürcüstana bizdən çoxlu-çoxlu salamlar. Yəni, həqiqətən bizi izləyirlər orada və sizi də tez-tez istəyirik görmək. İnşallah yəqin ki, tez-tez verilişimiz də olacaqsınız. Bəli, təşəkkürdən söz düşmüşkən mənim də təşəkkürlərim var. Bugünkü saçıma, vizajıma görə mən gözəllər gözəli Aygün xanıma təşəkkür edirəm ki, var olsun ki, hər an bax mənim belə qulluğumda dayanır. Sadəcə yetər ki, bir dənə zəng eləyəsən ki, Aygün xanım çəkilişə gedirəm. Hətta əlində gəlinlər belə olsa deyir, birinci Şəlalə xanım bəzənməlidir. Var olsun bax bu diqqətinə görə ki, hər dəfə məni zövqlü-zövqlü tamaşaçılarımıza, yəni tamaşaçılarımız
baxır və məni zövqlü-zövqlü bəzədiyinə görə sağ olun, var olun və sonda Kamandar bəy sizdən gözəl bir ifa gələcək və sağollaşırıq. Gələn həftə növbəti qonaqlarımızla evlərinizin qonağı olacağıq. Görmür özgəni gözləri, zərrədə bənzəmirsən.